Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Ordumuzun torpaqlarımızın bir hissəsini işğaldan azad etməsi digər ərazilərin azad olunmasını daha da tezləşdirir. Azərbaycan ordusu Ali Baş Komandanımızın əmrlərini yerinə yetirərək öz torpaqlarını azad etmə prosesini davam etdirir. Azad edilmiş torpaqlarımızın strateji əhəmiyyəti isə qələbələri davam etdirməyə imkan yaradır. Hazırda ordumuz demək olar ki, bütün istiqamətlərdə düşməni mühasirəyə alıb. Düşmən ordumuzun qarşısında çarəsiz qalaraq silahını, döyüş texnikasını qoyub qaçır. Bununla bağlı Müdafiə Nazirliyi bir neçə video görüntülər də paylaşıb. Prosesin gedişatına baxsaq, yaxın zamanlarda daha böyük uğurların əldə olunacağını görə bilərik.